Rusiya hərbçiləri Luqansk vilayətinin işğal altında olan Arçevsk şəhəri üzərində özlərinə məxsus Su-34 qırıcı bombardımançı təyyarəsini vurub. Rusiya tərəfi əvvəl Ukraynaya məxsus təyyarənin vurulduğunu açıqlasa da, daha sonra naməlum uçan obyektin vurulduğu bildirilib. Ukrayna tərəfinin məlumatına görə vurulan təyyarə işğalçı orduya məxsusdur. Bunu ruslara məxsus Telegram kanalları da qismən təsdiqləyib.